Quranda da icazə var, Əhl-i Beytin kəlamında da icazə var. Kim müsafir deyilsə, oruç tutmaq ona vacibdir. Kim səfərdədirsə, ona oruç tutmaq vacib deyil. Bunu nöqtə qoyduq kənara. İndi bizim mövzumuz səfər, şəriətin icazə verdiyi bir səfər var, bir də şəriətin icazə vermədiyi səfər. Məsələn, keçmiş dərslərdə qeyd elədim, Ramazan ayında ov eləmək, ova çıxmaq qəsdi ilə şəxs nədir, səfər eləməsi haramdır. Amma ov eləmək haram iş deyil. Məsələn, gedirəm, müəyyən heyvanları ovlayıram və onu ya satıram, ya özüm qidalanıram. Ov eləmək haramdır. Ov heyvanları ki, şəriət icazə verir, onlar da halaldır. Amma Ramazan ayında ova getmək səfər olaraq Əhl-i Beyt tərəfindən nədir? Qadağası var, haramdır. Bu adam səfər eləyə bilməz. Səfər olar Ramazan ayında. Sual belə qurmalıyıq. Nəyə olar və nəyə olmaz? Deməli, ova Ramazan ayında getmək haramdır. Və keçmiş dərsdə çox mühüm bir məsələ qeyd elədim. Onu iştirak eləməyən əzizlər üçün qeyd eləyim. Deməli, Əhl-i Beyt orucu və yaxud orucluğu 10 mənada izah eləyib. Yəni, Əhl-i Beytdən soruşanda ki, ya Əli, ya Fatimə, ya Həsən, ya Hüseyn, ya Sahibəz-Zaman, oruc nədir, siz orucu necə başa düşürsünüz? Onlar belə izah eləyir ki, bizim nəzərimizdə orucun 10 mənası var. Bir mənalı deyil, yemək içməkdən imtina etmək deyil. Orucun 10 müxtəlif nəyi var? Mənası. Məsələn, soruşaq Fatimə Zəhra salamullahi əleyhadan. Oruc nədir sizin nəzərinizdə? Xanım buyuracaq ki, təbiyin lil ixlas. İxlasın kəşfi. Yəni, bir nəfərin ixlası var ya yox, onu nə ilə bilmək olar? Orucla. Bu Fatimə Zəhranın nədir? Oruc haqqında oruca verdiyi tərifdir, izahdır. Həzrət Əlidən soruşaq, Həzrət Əli əleyhissalam Nəhcül Bəlağada buyurur, İbtila il ixlas. Deməli, ixlasın ibtilası, yəni imtihan. Şəxs müəyyən belə orucluqla imtihana çəkilir və orucluqla aydın olur ki, bu adam ixlaslı bəndədir Allahın ya da müxlis bəndələrindən deyil. Və buna bənzər kəlmələr təkrar üçün bunu deyirəm. Deməli, Peyğəmbərimizdən İmam Rıza əleyhissalam hədis nəql eləyir. İmam Rıza. İmam Rıza əleyhissalam buyurur ki, atamdan eşitdim, atam atama nəql eləyib, Həzrət Əli Peyğəmbərdən nəql eləyir, Peyğəmbər buyurdu. Buyurur ki, orucluq xislətdir. Yəni, Peyğəmbərdən soruşuruq, orucluq nədir? Peyğəmbər buyurur ki, xislətdir. Xislət nədir? Xislət insanı insan eləyən keyfiyyətlərə deyilir xislət. Məsələn, müsbət bəyənilən xislətlər var, mənfi bəyənilməyən xislətlər var. Məsələn, şücaət, səxavət, vəfalılıq, düz danışmaq, bunlar nə sayılır? Xislət, amma hansı xislətdən? Bəyənilən və müsbət xislətdən. Var mənfi xislətlər. Yalan danışmaq, xəsislik, paxıllıq, həsəd. Bunlar da nədir? Mənfi xislətlərdir. Amma bu xislətlər heyvanda yoxdur. Bunlar nədir? İnsanın xislətləridir. İndi, xislət elə bir qüvvədir ki, ölə bilir. Xislət elə bir qüvvədir ki, ölür, aradan gedir. Məsələn, bir nəfər insan qeyrətin itirdisə, qeyrət müsbət xislətdir. İtirdi də bilərəkdən, ha? Üçün qeyrət, belə deyək, məcbur və bilməməzliyi üzündən itmir. Bilərəkdən bir nəfər qeyrətin itirdi. O, qayıdırmı ona? Heç vaxt qayıtmayacaq. Və yaxud, iffət, namus itdisə, o nədir? Qayıtmır, ölür. Bir dəfəlik ölür. Deməli, müsbət xislətlər, istər mənfi xislətlər
Bunlar insandan qidalanır. Yəni, bu xislətlər insandan qidalanır. Yəni, sən onları yedirtməlisən, içirtməlisən, bəsləməlisən. Deməli, hansı xislətləri insan qidalandırmalıdır? Təbii ki, şəriətin və Allahın, Peyğəmbərin bəyəndiyi və sevdiyi xislətləri. Məsələn, bir nəfər özündə, məsələn, yalan danışmaq, qorxaqlıq xislətini artırması onun dünya və ahirətinə xeyri varmı? Xeyr. Amma o insan müsbət xislətləri artırsa, həm cəmiyyətində, həm Allah yanında, Peyğəmbər yanında hörmətli bir insana çevriləcək. Deməli, insan hətta kəlmə-i şəhadətin özü tövhid. O da xislətdən sayılır. Peyğəmbərin peyğəmbərliyi də xislətdən sayılır. İmamət özü də xislətdən sayılır. Məad, ahirət özü də xislətdən sayılır ki, insan bunları bəsləməlidir. Amma sənin heç yadına düşməyə tövhid nədir, nübuvvət nədir, məad nədir, imamət nədir, bu xislətləri unudasan, bu xislətlər unutmaqla da nə olur? Zəifləyir, zəifləyir, zəifləyir və qəbirdə səndən soruşanda ki, mən Rabbukə, ma qiblətukə, ma kitabukə, onda yadına düşməyəcək. Yəni, səndən soruşanda ki, Rəbbin kimdir? O din xadimi təlqin eləyəcək. Amma o təlqinin ona demirik, xeyri yoxdur. Şəriətin göstərişidir. Şəriətin öz dəlili ilə təsdiqin tapmış bir hökmüdür, məsələsidir. Amma bu dünyada onu bilməyən, o dünyada mən cuman eləmirəm ki, onun yadına düşsün ki, sənin Rəbbin kimdir? Və kitabın hansıdır, qiblön haradır? Bu suallara şəxs, bu xislətlər, suallar yox. Necə ki, məsələn, səxavət, şücayət, vəfalılıq, iffətli, namuslu, qeyrətli, müsbət xislətlər yoxdur. O xislətlər silsiləsində də Üsulüddin daxildir. Əgər şəxsdə bu xislətlər olmayıbsa, və yaxud olub, onları qidalandırmayıb, məhv eləyib aradan aparıbsa, qiyamət günü və yaxud qəbr evində o adam o xislətlərin cavabını tapa bilməyəcək. Deməli, orucluq Əhl-i Beytin kəlamında xislətdən sayılır. Yəni, bu xisləti insan bilərəkdən əlindən verməməlidir. Bu müqəddimə